Fakreddin, garip ses. Unut beni. Unut beni. Yayda yağan yağış kimi, verilmeyen salam kimi çıxart beni yadından. Unut beni bir ünvansız qarqış kimi, gereksiz bir xəta kimi poz beni öz adından. Unut bir həzin külək pıçıltısı tək, yaddan çıxart külə dönmüş bir yanıq arzu kimi. Unut bağlarda azan bal ağrısı tək, unut qazan getmədiyin gecikən ruzu kimi. Qoy çıxım yadından xəzan yarpaqlarıyla, səpilim uzun yollara nakam eşq izlərimlə, çevrilim göz yaşına xəzər dalğalarıyla. Rüyalarda gördüyümü görməyim gözlərimlə, görməyim gözlərimlə.